Covid-in yeni versiyası dünyada sürətlə yayılır. Bu barədə Türkiyə kimi məlumat yayıb bildirilib ki, Covid XS mutasiyasına ilk dəfə bu ilin iyun ayında Almaniyanın paytaxtı Berlin şəhərində rast gəlinib. Mütəxəssislər havaların soyması ilə bu versiyanın daha təhlükəli olacağını proqnozlaşdırırlar. Məlumata görə Covid-ə yoluxanların 10%-ində yeni mutasiyaya rast gəlinir. Xüsusilə Danimarka, Almaniya, Böyük Britaniya və Niderlandda Covid XS sürətlə yayılır. Həkimlər qeyd edirlər ki, yeni mutasiyanın əsas əlamətləri yüksək temperatur, öskürmə, dadbilmə və qoxu qabiliyyətinin itməsi, yorğunluqdur. Vurğulanıb ki, mövcud vaksinlər yeni mutasiyaya qarşı da keçərlidir.